Axşamınız xeyir. TV8-in efirində xəbər vaxtıdır. Studiyada mən Mehin Kərimli. Bakının köhnə ticarət məkanlarından olan Yasamal bazarı sökülüb. Abbas Mirzə Şərifzadə küçəsi ilə dairəvi yol arasında yeni salınan avtomobil yolunun üstündə yerləşdiyi üçün bazarın sökülməsinə qərar verilib. Ağır texnika bir neçə saat ərzində bazarı və ətrafındakı tikililəri söküb. Qeyd edək ki, yeni Yasamal və Şamaxınkanın nəqliyyat yükünü azaldacaq, yeni yol 2019-cu ildə istismara veriləcək. Beləliklə, Ermənistanda aylardır gözlənilən parlament seçkisi arxada qaldı. Bu, Ermənistanın müstəqillik tarixində seçicilərin ən az iştirak etdiyi seçki kimi tarixə düşdü. İki ermənidən biri seçkiyə getmədi. Politoloq Elxan Şahinoğlu Nikol Paşinyanın siyasi həyata canlanma gətirdiyini, ancaq bunun seçici marağına səbəb olmadığını bildirib. Buna baxmayaraq, Paşinyanın lideri olduğu partiya qələbə çaldı. O, tək başına hökuməti formalaşdırmaq imkanı qazandı. 20 ildən sonra Qarabağ klanı rəsmən hakimiyyətdən uzaqlaşdırıldı. Politoloq qeyd edib. Şahinoğlunun fikrincə, qarşıda Paşinyanı 3 çətin vəzifə gözləyir. Birincisi, Dağlıq Qarabağ münaqişəsinin həllində addım atmasa, cəbhək bölgəsində vəziyyət gərginləşəcək, üstəgəl Qarabağdakı girovlarımızın hamının hamıya dəyişdirilməsini uzada bilməyəcək. İkincisi, iqtisadi islahatlar aparmaq üçün əlavə vəsaitə ehtiyac var. O biri tərəfdən də Ermənistanın artan xarici borc problemini həll etməlidir. Üçüncüsü, xarici siyasət kursunu müəyyənləşdirilməlidir. Rusiya və Qərb arasında vurnuxması Moskvanın xoşuna gəlmir, ancaq Qərbə yaxınlıq da Paşinyana xüsusi dividend vəd etmir. Qeyd edək ki, dekabrda keçirilən seçkilərdə seçici aktivliyi 48,63% olub. Paşinyanın bloku 70%-dən çox səs toplayıb. Seçki barajını isə mənim addımım blokundan başqa çiçəklənən Ermənistan və işıqlı Ermənistan partiyaları aşa bilib. Sarkisyanın Respublikaçılar Partiyası da daxil olmaqla seçkidə iştirak edən 8 siyasi güc parlamentdən kənarda qalıb. Xəzərin hüquqi statusuna dair konvensiyanın əsas nailiyyətləri dənizdə baş verən hər bir şeyə görə 5 dövlətin öz məsuliyyətini təsdiqləməsidir. Bu sənəd Xəzəryanı dövlətlərin müxtəlif sahələrdə əməkdaşlığının inkişafına güclü təkan verəcək. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Avqustun 12-sində Qazaxıstanın Aktau şəhərində Rusiya, Azərbaycan, Qazaxıstan, Türkmənistan və İran liderlərinin samiti keçirilib. Zirvə toplantısının yekununda region üçün tarixi sənəd, yəni Xəzər dənizinin statusuna dair konvensiya imzalanıb. Aktuadakı Xəzər samiti dənizin hüquqi statusuna dair konvensiya üzərində 20 ildən çox sürən işə yekun vurdu. Bu iş ilk növbədə Xəzərin bizə verdiyi faydalardan, enerji və bioloji resurslardan və nəqliyyat imkanlarından daha səmərəli istifadə etmək üçün tələb olunurdu. Mən hesab edirəm ki, konvensiyanın əsas nailiyyətlərindən biri 5 dövlətin Xəzərdə baş verə biləcək hər şey üçün öz məsuliyyətini bir mənalı şəkildə təsdiq etməsidir. Onlar burada ortaya çıxacaq bütün məsələ özləri həll edəcəklər, deyə Lavrov Qazaxıstanın Xabar İnformasiya Agentliyinə müsahibəsində bildirib. Beyləqan rayon təhsil şöbəsinin müdiri Xuraman Rüstəmova tutduğu vəzifədən azad edilib. Beyləqan rayonuna bu ilin oktyabr ayında təyin edilən yeni icra başçısı Asif Ağayev bununla bağlı əmr imzalayıb. Məlumata görə, Xuraman Rüstəmovanın təhsil şöbəsinin müdiri vəzifəsindən uzaqlaşdırılmasına səbəb rayonda təhsilin keyfiyyətinin və davamiyyətin zəif olmasıdır. 2018-ci ilin dekabr ayında rayon icra hakimiyyətinin başçısının 335 nömrəli sərəncamı ilə Tahir Məmmədoğlu Həsənov Beyləqan rayon təhsil şöbəsinin müdiri vəzifəsinə təyin edilib. Azərbaycan Dövlət Pedagoji Universitetini bitirən Tahir Həsənov 1978-1987-ci illərdə Füzuli rayonunun Balabəhmənli və Ayvasanlı kənd orta məktəblərində müəllim, 1987-1996-cı illərdə Füzuli rayon təhsil şöbəsində metodist işləyib, 1996-2012-ci illərdə Füzuli rayonu 55 nömrəli tam orta məktəbinin direktoru olub. Qırğızıstanın keçmiş baş nazir müavini Zilaliyev qanunsuz yolla gəlir əldə etmək ittihamı ilə həbs olunub. Bu barədə Qırğızıstanın Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsi informasiya yayıb. Məlumata görə Zilaliyev mülkiyyəti ilə bağlı deklarasiyanın araşdırılmasından sonra saxlanılıb. Məlumata görə Zilaliyevin həbsinə səbəb onun gəlirlərini kəskin şəkildə aşan mülklərə və mənşəyə məlum olmayan pul vəsaitlərinə sahib olub. Ermənistan Mərkəzi Seçki Komissiyası partiya və blokların seçki təbliğat fondu və xərclədiyi rəqəmləri açıqlayıb.
Seçkiyə qatılan 9 partiya və 2 blok seçki öncəsi Mərkəzi Bankda hesab açıblar. 5 dekabrda isə onlar daxil olan məbləğ və xərclərini Mərkəzi Seçki Komissiyasına təqdim ediblər. Mərkəzi Seçki Komissiyasının nümayəndəsi Tigran Babayan bildirib ki, təqdim olunan rəqəmlər dəyişəcək və tam statistika 13 dekabrda elan olunacaq. Hazırki siyahı isə belədir. 1. Milli İnkişaf Partiyasının fondu 1000 dollar 2. Mənim addımın blokunun fondu 563 min dollar 3. Çiçəklənən Ermənistan 215 min dollar 4. İşıqlı Ermənistan 107 min dollar 5. Daşnaküstyun 97 min dollar 6. Respublikaçılar Partiyası 264 min dollar 7. Biz bloku 64 min dollar 8. Sasna Çırayır 29 min dollar 9. Vətəndaş qərarı 12,3 min dollar 10. Xristiyan Demokrat 4,1 min dollar 11. Orient Sierker 37,1 min dollar Bununla da xəbər vaxtımız sona çatdı. TV8-ə və özünüzə yaxşı baxın.